Biz bir gün bunu düşünək, tez-tez düşünək ki, biz bir gün bu dünyadan köçəcək. Bu çox mühüm xəbərdir. Çox mühüm xəbərdir. O gün bu gün də ola bilər. Yaşdan asılı olmayaraq. Sabah da baş verə bilər. Bu çox mühüm xəbərdir. Bunun üzərində insan xeyli düşünməlidir. Ay mənim gözümün ağqarası, qəlbimin sağalmayan yarası. Nə gecən, nə gündüzüm var ey yar, gəl bitən bu intizar cəfası. Aşiq məhəbbətindən dəli divanə, mənəm bu həsrətindən yaralı qəlbi olan viranə. Gəl ey məhəbbətim gəl, daha mənə qalma sən biganə. Var ehtiyacım ey yar, o gözlərindən birər məqam. Dünyada olduğumuz müddət olduqca qısadır. Dünyada əldə elədiyimiz nemətlər, sahibləndiyimiz şeylər olduqca ötəridir. Olduqca ötəridir. Heç nəyin sahibi deyilik həqiqətdə biz. Heç nəyin. Heç nəyin. Biz rol oynayan aktyorlar kimi, kiməsə zəngin rolu verilib, kiməsə fəqir rolu verilib. Heç nə, heç nə, heç nə bizim deyil. Heç bir şey bizim deyil. Sevginlə doğulmuşam nur üzlüm, tək sənsən mənim gözümdə qarə gözlüm. Bir bilsən axı necə sənsiz mən, bu həsrət bu intizarə düzdüm. Aşiq məhəbbətindən dəli divanə, mənəm bu həsrətindən yaralı qəlbi olan viranə. Gəl ey məhəbbətim gəl, daha mənə qalma sən biganə. Var ehtiyacım ey yar, o gözlərindən birər məqam. Mənəm o tənha aşiq məhəbbətindən dəli divanə, mənəm bu həsrətindən yaralı qəlbi olan viranə. Gəl ey məhəbbətim gəl, daha mənə qalma sən biganə. Var ehtiyacım ey yar, o gözlərindən birer meğane.